Azərbaycan təkcə bu geniş miqyaslı sammitin deyil, həm də burada iştirak edən ölkələr arasında iqlim diyaloğunun təşkilində, eləcə də qlobal iqlim böhranından çıxış yolunun tapılmasında mühüm rol oynayır. Çox inanıram ki, həm Azərbaycan tərəfi, həm də COP29 sədrliyi dünyada karbon emisiyalarının azaldılması yolu, həm də iqlim maliyyəsi adaptiv xarakter daşıyan birgə fəaliyyətin həyata keçirilməsi üzrə razılığa gələ biləcəklər. Hesab edirəm ki, bunun üçün ölkələrin güclü ambisiyalara malik olmalarına ehtiyac var.